Qardaşsız bacıya atadan sağır, bacısız qardaşa yetim deyiblər. Ana olmayanda bacını çağır, bacın ölsün deyib tez gələcəklər. Abi çək bacım səni fələyə inad, nəsildən nişanə bir-birimizə. Sən mənə ilhamsan, mən sənə qanad, gərək şükr edək hər günümüzə. Keçmişə bağımsan, ötənə bəndim, anamdan yadigar, atamdan miras. Onlarla aramda tək qalan səddim, canlı bəndbərəsən, ağ appaq bəyaz. Ağarıb saçların bərq vurur qar tək, üzündə qırışlar illər acısı. Addımın qısalıb qədəmin tək-tək, tutub qocalığın ağrı sancısı. Bir zaman şux idin, nəşəli qıvraq, yer-göy əlləşirdi sənlə birlikdə. Ətrafın dopdolu qız, oğul, uşaq, sevgi görməmişdim o yekəlikdə. Qarıdın nə yaman, abi çək bacım, qocalıq yaraşmır gülən damına, baxıb saçlarına ağarır saçım, qədəmin uyuşmur öz addımına. Qəddin əyilibdir az yüngülcə, illərin yükünə davam gətirmir. Ağac da barından əyilir məncə, ancaq gözəlliyin üstün itirmir. Sənlə aramızda 10 illər durur, elə bilirəm ki, sənlə yaşıdan. Ürəyim səninlə birlikdə vurur, sən nəslə xatirə, mən də yaddaşam. Yaşayaq birlikdə yazılan qədər, talihdən sənə nə, bəxtdən mənə nə. Dövrəni sürmüşük, nə verib qədər, gedəndən sənə nə, qalandan mənə.